Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin layihəsi və təşkilatçılığı ilə Özbəkistanın Daşkənd və Xarəzm vilayətlərində keçirilən Azərbaycan Mədəniyyəti və Poeziyası Həftəsi layihəsi çərçivəsində Xarəzm vilayətinin Ürgənc şəhərində Azərbaycandan gəlmiş sənətçilərin iştirakı ilə qala konsert təşkil olunub. Agahi adına Xarəzm Dövlət Musiqili Dram Teatrında baş tutan konsertdə iştirakçılar əvvəlcə foyedə Azərbaycan tarixi və mədəniyyətinə dair sərgi ilə tanış olublar. Sərgidə Heydər Əliyev ili ilə əlaqədar çoxsaylı nəşrlər, Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində ölkəmizin əldə etdiyi nailiyyətlərlə bağlı nəşrlər yer alıb. Bugün Xarəzmdə Azərbaycan mədəniyyəti günləri ilə bağlı tədbir keçirildi. Biz bununla fəxr edirik və ümid edirik ki, Azərbaycan və Özbəkistan dostluğu gələcəkdə daha da möhkəmlənəcək. Biz bura Muğam məktəbinin şagirdləri ilə birlikdə gəlmişik. Şagirdlər çox sevindilər. İstəyirdim ki, belə tədbirlər davamlı olsun. Uşaqlar konsert proqramlarına baxıb, Azərbaycan mahnılarına qulaq asaraq çox məsud oldular. Ümid və arzu edirəm ki, şagirdlərimiz gələcəkdə Azərbaycana gedəcəklər və öz bacarıqlarını orada nümayiş etdirəcəklər. Tədbirdə Azərbaycan Mədəniyyəti və Poeziyası Həftəsi layihəsində iştirakına görə bir qrup azərbaycanlı sənətçi Özbəkistandakı Azərbaycan səfirliyi və Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi tərəfindən fəxri diplomlarla təltif edilib.